Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli izləyicilərimiz. Hər birinizi Quran saatında xoş gəldik. Bu həftədə dəyərli qarilərimizlə sizin xidmətinizdə olacağıq, inşallah. Verilişimizə daxil olmamışdan öncə əziz peyğəmbərimizdən gözəl bir hədis oxuyacağam sizin xidmətinizə. Qala Rasulullah sallallahu alayhi və alihi və sallam: "Əgər sizdən biri Rəbbini danışmaq istəsə, Quran oxusun." Sizin hər hansı biriniz الراب نزل الأشماخ استادنس وزمان قرأن قراءتين قرأن إنسان قرأن أخيان زمان أن الله دانا و لجر برهاد استا بيرور أز عليك بقراءة القرآن فإن قراءته كفارة للذنوب وَسَتْرٌ في النار وَأَمَانٌ من العذاب أز بيغام بارمز بيرور Qur'an oxuyum. Çünki Qur'an oxumaq günahların kəffarəsidir. Siz Qur'an oxuduqca Allah sizin günahlarınızı bağışlayar. Siz Qur'an oxuduğunuz zaman Cəhənnəmlə sizin aranızda bir pərdə çəkilər və atəş əzabından da əmanda qalarsınız. Bəli. Əziz və dəyərli izləyicilərimiz, verilişimizin bu hissəsində mən istirəm əziz qarilərimizi sizə təqdim edim. Onlar həm oxunan yerlərin izahını, həm də oxunan muğamları inşallah sizə izah edəcəklər. Əziz və dəyərli hacımız Elnur Xudaverdiyev, hacıcan xoş gəlmisiniz. Salamun alaykum və rahmetullah. Mən də sizin dəvətiniz üçün sizə təşəkkür və minnətdarlığımı bildirirəm sizə və sizin kollektivə inşallah Quran süfrəsidir. Əlbəttə yığılmış Quranın ətrafını Allah bizi dünya və axirətdə bizi və xalqımızı, millətimizi Qur'an'dan məşhur eləsin inşallah. Amin inşallah. Hazırcan sizə söz verəcəm bir azdan. Hüseyn əzizimizlə də sal salamlaşaq. Hüseyncan xoş gəlmisən əzizim. Təşəkkürlər. İlkin müəllim təşəkkürlər. Allah razı olsun. Mən həmçinin sizi, əz izləyiciləri və kollektorunuzu salamlayıram. Aleykum salam. Təşəkkürlər dəvətinizə görə. Allah də. razı olsun. İnşallah sizə də söz verəcəm Hüseyncan. Və verlişimizin bu hissəsində istərdim bir dənə də hədis oxuyum əziz peyğəmbərimizdən və sonra ə, əziz qarilərimizin gözəl məlahətli səsin dinləyək. Əziz peyğəmbərimiz buyurur, ə, əgər bir qari, bir Quran oxuyan. Qari dedikdə yəni ümumi Quran oxuyanlara deyilir, amma indi hal-hazırda avazla oxuyanlara adətən qari kimi insanlar başa düşürlər, amma hər halda Quran oxuyan buyurur ki, əgər bir şəxs Quranı xətadan oxuyarsa ə xətalı oxuyarsa, təcvidsiz oxuyarsa, istər bu şəxs ərəb olsun, istər əcam olsun. Belə çıxır ki, ərəblərdən də Qur'anı təcvidsiz oxuyanlar var. Bəli, elədir. Allah Taala bir mələk ayırıb həmin şəxsə və o şəxsin oxuduğu kəlmələri ki, səhv oxuyur, o mələk onu necə nazil olubsa düzəldər və Rəbbinə tərəf aparar həmin kəlmələri. Allah bizi Qur'an'ı xətāsız oxuyanlardan qərar versin. Hacıcan bu gün bizə hansı surədən oxuyacaqsınız, onu deyin və o surə haqqında məlumat verin məhz əzizləyicilərimizə. Bu gün istəyirəm Qur'an'ın əxlaq surələrindən biri, çox gözəl ə, ayələri ilə açılmış surələrdən Hucurat surələri, Otaqsul surəsi Aha. inşallah. O surənin bir neçə ayələrindən İnşallah. Mən qısaca məlumat verim əziz izləyicilərimizə Hucurat surəsi haqqında Buyurun. sonra dinləyəcəksiniz. Hucurat surəsi, Hucurat surəsi məna olaraq otaqlar mənasını verir, hücrələr mənasını verir. Bu surə Qurani-Kərimin 49-cu surəsidir. Surə Mədinə şəhərində nazil olmuşdur, əziz peyğəmbərimizin şəhərində. Tərtib nuzul baxımından 106-cı surədir, əziz peyğəmbərimizə nazil olub, ayə sayı 18 kəlmə sayısı 343, hərf sayısı 1475-dir. Və bu surənin məzmununa biz baxdıqda görürük, 6 dənə məzmununda bu surə bəhs edir. Birincisi, bu surə İslam rəhbəri, əziz peyğəmbərimizə ədəb qaydalarını, peyğəmbərlə necə rəftar etmək lazımdı onu öyrədir. İkincisi, ictimai əxlaqa işarə edir bu surədə. O cümlədən ə, məhəbbətlə davranış Səfa, səmimiyyət, əmniyyət və birlik müsəlmanların bir-birinə olan hörmətlərindən bəhs edir bu surə. Üçüncüsü, ixtilafların ixtilaflarla mübarizə. Təəssüflər olsun ki, hələ də bu dövrdə peyğəmbərin zamanında müsəlmanların arasında bir-birinə olan ixtilaflar var idi. Quran olarla da mübarizə aparır. Əl-Əxzus surəsində dördüncüsü insanın ə, qiyməti Allah yanında insanın nə qədər dəyəri var ondan bəhs olunur. Beşincisi isə, e, imanın tək dildə deyil, əməldə də onu icra etməkdən bəhs olunur bu surədə və altıncısı İslamın və imanın bizə hədiyyə olmasını təqdim edir bu surə. Yəni İslam din və iman bizə hədiyyədir. Kimsə öyrənə bilməz ki, mən müsəlmanam və minnət qoysun və yaxud da mən imanlıyam, kiməsə minnət qoysun, bu belə deyil. Atallah bu sərədə buyurur ki, bəlkə sizi e, İslam dininə gətirərək və sizə iman verərək biz sizə minnət qoya bilərik. Bəli, Hucurat surəsinə buyurun birlikdə, əziz qarimiz Elnur Xudaverdiyev əzizimizin səsdən dinləyək. Buyurun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الناس إن خلقناكم من ذكر وأنثى وجعلناكم شعوبا وقبائل أكرمكم عند الله أتقاكم بسم الله الرحمن الرحيم يا

ما شاء الله. ما شاء الله. إن أكرمكم عند الله <سؤال> أتقاكم إن الله عليم خبير. قالت الأعراب آمنا قل لم تؤمنوا ولكن قولوا قل لم تؤمنوا ولكن قولوا أسلمنا ولما ولما يدخل الإيمان في قلوبكم وإن تطيعوا الله وإن تطيعوا لكم شيئا إن الله غفور <applause> رحيم <applause> صدق الله العلي العظيم Həcən təşəkkür edirəm. Allah razı olsun. Bu yorğun səslə bizə qiraət elədin. Təşəkkür edirəm. Səncən yorğun səslə oxumaq biraz e, təbii bəli, ki, çətindir. E, İstirahət mütləqdir. İstirahət oxumaq Bə. üçün mütləqdir, bəli. Bəli, e, gözəl bir yer seçmişdiz. Əvvəldə də vurğuladınız. Əxlaqi bir surə. Mən e, bu surənin məzmununu da qısa olaraq verilişin əvvəlində söylədim. Doğrudan da e, bu surə Ə, mədəniyyətlə dolu bir surədir. İnsanın əxlaqi, dəyərlər, istər ictimai, istər fərdi, ə, çox, yəni əxlaqi məsələlər bu surədə keçib. İstərdim ki, yəni elə oxuduğunuz ayələrdən həcizən yüngül olsa da izah istərdim sizdən. Məsələn 13-cü ayə: "Yuhannasu inna xalaqnakum min zəkərin və unthə və cəalnākum şəuban və qəbə'ilə litə'arəfū." Bəli. Bu Ayət dediyimiz kimi Qur'anın Hucurat surəsi ə, ə, ərəbcəsi Hucurat surəsi biz istifadə edəndə Hucurat surəsi deyirik, istifadə edirik bu cümlə. Bu surə əxlaq surəsidir. Bu surədə siz bu yaxda dediyiniz kimi bir çox əxlaqi nöqtələr, qibət barəsində, bir-birinin insanların axtarış etməmə barəsində, vaxtarmaq barəsində və suizn eləmək barəsində və bundan başqa ədəb qaydaları barəsində insan böyüyünün qarşısında, peyğəmbərin qarşısında bunlara işarə olunub. E, amma mən bu ayəni, bu ayələri seçməkdə qiraətdə təbii idi ki, mən dəyərlə qarı-qarılar var burada, mən üzr istərim ulan qarşısında, mən əvvəldə icazə versüz e, bütün söhbətlərimin əvvəlində mən bunu məsləhət e, görürəm bütün gəncanlara ki, mən çalışaram bir neçə ayə quran iləşi quran yaşamaq quranı yaşatmaq lazımdır. Əgər insan bizlər quranı yaşada rəhsə təbii ki həyatımız nurla bərəkətlə dolu ola. Və bu ayəni ay, ki seçdim bu quru ayədə Allah Taala əvvəlan buyurur ki xitab eləyir. Quranın fərqli fərqli çağırışları var. Bəzən ıı, ey müsəlmanlar, bəzən ey əhl-i kitab, bəzən fərqli fərqli çağırışlar. Yaxşı ey möminlər. Ey möminlər. Amma burada Allah Taala nə müsəlmanları xitab eləyib, çağırmayıb. Nə deməyib ki, ey əhli kitab, nə deməyib ki, ey möminlər. Çox maraqlıdır. Burada Allah Taala ya eyühennas, ey insanlar. Allah bu ya eyühennas gəlməsinin istə bir aləmdə, bu dünyada yaşayan bütün insanlara, məzhəbindən, əqidəsindən, fiqəsindən aslı olmayaraq hamsını öz sözün deyir. Yəni bu bütün cəmiyyətlərə aidddir. Bütün cəmiyyətlərə. Məsələn, millət ayrı seçilici salmadan. Nə demək istəyir Allah Təala? Əvvəlan Allah Təala insana xatırladır. İnna xələqnakum min zəkərin və unsə. Mən siz bir kişidən qadından yaratmışam. Yəni fərqli-fərqli insanların yaradıl yaradılışına baxışlar var da, bəzən deyirlər ki, bir dəstə çıxdı dedik ki, insan meymundan əmələ gəlib. Bir dəstə çıxdı dedik ki, insan patlaş nəticəsində dünya mələgə gəlib və insanda həmçinin Vəl axır. Allah insana xatırladır ki, mən sizi bir kişi və bir qadından yaradmışam. Təbii idi ki, gedib çıxır Həzrət Adəm ilə Həzrət Havaya Hı -hı. və cəlnakum şəuban və qəbailə litəarəf. Sizi qrup-qrup, tayfa-tayfa, millət-millət qərar verdim ki, nə üçün? Yəni insanların bu dünyada ıı, müxtəlif qəbilələrdən, müxtəlif rənglərdən olması, isa. müxtəlif dillərdə olması səndəmə Allahın hikmətidir. Ay indi bu, alimlərin fərqli-fərqli yanaşmaları var ha cə. E, Burda məsələn bəzi insanlar buna yaraşır, e, buna yanaşır insanları xarici görkəmi cəhətindən. Ağdərili, qara dərili, saradərili. İkinci kateqoriya alimlər gəlir buna yanaşır insanların əxlaq baxımından. Bu dünyada 7 milyarddan artıq insan var. Hamısının heç biri iki insan yığasan eyni əxlaqi səviyyədə bir-birinə tam 100% üst üstə düşə ola bilməz. Yəni 7 milyard yarım insan hamısının əxlaqları fərqli-fərqli. Bəli, bəli. Allah deyir: "Mən özüm belə yaratmışam." Və axoddaşı başqa bir, eee, baxışla baxsaq, insanların, məsələn, 7 milyard yarım insanın barmaq izi bir-birinə uyğun gəlirmi? Xeyr. Düşüncə tərzi tam fərqli. Allah bu ayə ilə insana xatırladır ki, mən sizi belə yaradım. Səbəb Allah niyə belə yaratdı? Niyə fərqli-fərqli yaradıbsan? Biri kası, biri aşağı, biri yuxarı, biri şikəs, biri kamil, biri uzun, biri qıdı. Bunlar hamısı fərqlilikdir. Allah deyir: "Mən belə yaradımışam." Biz sual verə bilərik: "Allah niyə belə yaradırsan?" Allah Taala dedi ki: "Li ta'arufu." Mən belə yaradımışam ki, bir-birinizi baxıb tanıyasınız. Biri yaxşıdır, biri pisdir. Yaxşı, pisə baxıb tanısın. Biri uzundur, biri boydan qıdıdır. Biri bədəni başqa rəiddədir insanlar bir-birinə baxıb dəyərləndirirsən, qaranı da dəyərləndirirsən, ağı da dəyərləndirirsən, sarını da dəyərləndirirsən. Və hələ də fərqli-fərqli xasiyyətlə insanlar var. Bütün hər fərqli-fərqli xasiyyətlə insanlar bir-birindən dəyərləndirir. Bu fılan axlaqa sahibdir, bu ə, məsələn bu cür nə. Və ayənin ə, davamında inna akramakum indallahi atqakum. Burada sanki Allah təala açıqlayır biraz da. Nəticəni deyir. Əhə. İndi biz burada ə, Sual ortaya çıxır. Mənə şey. olaraq tərcümə edəyin zəhmət olmasa. İnnakrəməkum indallahi atqak. İnnakrəməkum indallahi atqak. Mən onu ayana açmamışdan qabaq istəyirəm ki, bir nüktəni deyim, sonra bayağa açıqlayım ki, boyu tam yerinə çatsın. Allah Tala bütün buları deyəndən sonra bütün məsələləri açıqlayandan sonra deyir, "Yaxşı. İndi bebelə millətlər var, məzhəblər var, əxlaqa sahib olan insanlar, fərqli-fərqli əxlaqa sahib olan insanlar var." Təbiidir ki, bir dəstə qalıb deyir ki, dünyanın ən gözəl insanları təbəqəsi bizük. Var da belə insanlar dünyada, ən gözəl nisbədə sahib olan, kösə sahib olan insanlar biz. Bir dəstə deyir ki, yox, ən gözəl məzhəbə, ali məzhəbə sahib olan, əqidə sahib olan biz. Allah burada konkret olaraq bu aləmdə ən dəyərlə, ali insan. dərəcə sahib olan insanları bizləri deyir. Deyir bu yaraddıqlarımın arasında İn akramakum indallahi atqakum. Mənə ən əziz, ən yaxın olan insanlar təqva sahibləridir. Məndən qorxanlar, mənim dediklərimi əməl edənlər, mənim əmrimə itaat edənlər. Yəni Allah buyurur ki, mənim bir şəxslər mənim dediklərimi əməlində göstərirsə və mənə itaatı varsa və məndən qorxub və e, haramlardan çəkinirsə Artıq o bəndələrimin arasında, bu insanların arasında mənim üçün əzizdir. Yəni belə desək ki, dilindən, e, rəngindən və kökündən aslı olmayaraq Bə bütün insanlar Allah qarşısında təqvalı olarlarsa, Allah yanında əzizdir. Bu Bilal Həbəşi Allah rəhmət eləsin. Peyğəmbərimizin azansısı. Peyğəmbərimizin azansısı. Bir zaman e, Məkkənin fəthindən sonra Peyğəmbər Allahın hər halda istəyi oldu bilallar da ki, çıx Kəbənin üstünə, orada azan ver. Bilal cis orada peyğəmbər əmrilə çıxdı Kəbənin üstünə azan verəndə oradan bəzi zənginlər e, Məkkəni o zəngin insanlar dedilər ki, baxdılar bir-birinə güldüldülər, dilə gül nə günə qarmış, qara qalğa çıxıb bizə azan deyir. Yəni onlar o gün nə düşünürdü ki, bu Məkkənin ali təbəqəsi bizə pul bizdədir, rəyasət bizdədir, tayfa bizdədir amma bilmirdilər ki Allah sizin Arozdan Məkkənin Kəbənin üstlərinə bəyənmədiyiniz ən aşağı təbəqədə gördüyünüz Qara Bilalı amma onun təqvası var idi. Onun təqvasına görə Allah qarxızdı Kəbənin üzərinə. Hamızdan üstün qərarına. Ona yer verdi. Bəli, təqva əhəmilidir. Hazarcan 14-cı ayədə qalətil ərabu əmənna. Bu buna birdən də işarə edir. Ərəblər dedilər ki biz iman gətirdiq. Bu. Sonra deyir ki qulləmte uminu velakin qulu eslamna siz e, iman deməyin deyin ki əsləmlə təslim olmuşuq. Buna bir dənə işarə elərdiz zəhmət olmasın. Bu bir çox bu aləmdə sualların cavabıdır Allah təala bu buyada bizlərə göstərir. Məsələn buyur ki, qaletəl əraba amən. Bir dəstə ərəblərdən təfsirində yazıblar ki, gəldilər peyğəmbərin yanına deyirlər ki, ya Resulullah, biz sənə iman gətirmişik, biz sənin yanındayıq, biz sənin nə desən əmrindiyik, xidmətindiyik. Bu keyfiyyətlə biz bir-birimizi allada bilərik. Mən sizi allada bilərəm, sizi allada bilər, siz məni allada bilərsiniz, cəmiyyətdə biz bu taktikaları bir-birimizə gələ bilərik. Amma Galiblərə alim Allahdır. Mən elə burda onu demək istəyirdim ki, Hazran, burada e, sanki peyğəmbərə minnət olaraq deyirdilər ki, biz iman gətirmişik. Bir mənasına ona işarə edəcəm. Minnət olaraq ki, boynuna qoyurlar ki, biz iman gətirmişik və orada imanın daha üstün olmasını Allah təala deyir ki, yox, iman yox, siz təslim olmuşsunuz məsələn. Hə, hə indi siz başqa bir yanaşma ilə yanaşsınız, mən də bir başqa bir yanaşma ilə. Buyurun. E, deməli Bu arabalar gəlirlər. Biz iman gətirmişik. Allah Taala onların qəlbin bilir. Bax onlar bilir ki, iman nədir, İslam nədir. Allah peyğəmbərə demiş ki, onlara de: "Qul de, lem tu'minu. Siz iman gətirməyibsiz. Və lakin qulu aslamna." Amma siz deyirsiniz ki, biz müsəlman olmuşuq. Biz Təslim İslamı qəbul eləmişik. Olalım, Və lamma yadkhulul imanu fi qulubikum, iman hələ sizin qəlbinizə daxil olmayıb. Allah bir ayə ilə bütün bəşəriyyətə çatdırdı ki, müsəlmançılıqla İslamla imandan fərqlidir. Allah cənnət vədəsi verib, huri vədəsi verib, bütün cənnətin nemətlərinin vədəsini verib, müsəlmana yox, kimə vədəni verir? İman əhline. Allah bütün gözəlliklərdən söhbət eləyirsə, iman əhlinin barəsində də o gözəlliklər, nən ki müsəlmanların bu, bu dünyamıza baxuruq, elə müsəlman görürük ki, az mı gördü ki, məsələn, hələ də var o insanlarda müsəlman, müsəlmanın başın kəsir, hətta ondan atır bir top kimi ondan istifadə elər, amma adı müsəlmandır, La ilahe illallah deyir. Hə, burada bir də nə məsələ var. Allah İslamı qəbul edən üçün 3 üç dənə etiram qoyur. 3 dənə önəmli məsələdir. Deyir, əgər bir adam ki, Allahı və peyğəmbəri qəbul elədi, sadəcə dildə. Allah və peyğəmbəri qəbul elədi. Allah ona deyir, bir dənə bu məni və peyğəmbərimi qəbul elədiyin üçün sənə hörmətim var. Nədir o? Sən ə, başqa bir əgər dünyanı dəyişsən, kafir qəbristanlığında dəfn oluna bilməzsən. Sənə hörmətim var. Sənin ləhağın budur ki, gərək Müslüman qəbristanlığında dəfn olunasın. Əgər evlənmək istəsən, gedib müslüman almaz. Qeyri müsəlmanla ki, yəni Allah'a inanmayan kafirən evlənə bilməzsən. Sən hörmətün var. Sən gərək müsəlman qızı ilə evlənməlisən. Və dünya daxilində gərək hər nə əməlin sahib olursansansa, ol, sən kəfən olunmalısan, namazı qılınmalısan və İslam qayda-qanunları ilə, hörmətlə, izzətlə hamı yığışmalıdır, sənə aparıb torpağa nə edilməlidir? Dəfn edilməlidir. Dəfn edilməlidir. Niyəcün? axı bəzi insanlar sual verir ki bu çox çox üzr istəyirəm bu haram işi görə görə dünyasını dəyişdi. Görsən bəzi insanlar onun dəfninə getmir. Şəriət deyir, "Yo, get." O misalmandır. Qalan məsələləri Allah qiyamətin gündə həll eləyəcək. Bu məsələdə Allah Tala deyir ki, siz İslamla imanı qarışdırmayın. Siz sadəcə İslamı 2 dənə cümlə ilə Allahə zahirən əməl eləyibsüz. Allahı qəbul etsə zahirən və peyğəmbərə amma iman o islama əməldə göstərməlikdir. O ki deyirsən la ilaha illallah. İlah səndən başqa Allah yoxdur. İman budur ki, onu əməlində görsən. Yəni əməlində Allahdan başqa bir əmir tanıma. Əlin Allahdan başqa bir əmrə getməsin. Gözün Allah əmrindən başqa bir dilim Allah əmrindən başqa bir hökm söyləməz. Ə hadizan ayenin davamı da in Allah, siz, et və in tuteyulla əgər siz Allaha və Rəsuluhu onun peyğəmbərinə itəyat eləyəsiz Lə yəlitkum min a'malikum şey'a. <şəyə> Allah təala bunu deyir ki, siz elə bilməyin, siz iman gətirəcəksiz, nə isə azalacaq. Sizin iman gətirməyiniz sizi daha dəyərlü qaldırır. Aha. Sizi dəyərə mindirir. Nə ki sizin dəyəriniz üzə... azalır. Var dünyada bəzi insanlar namaz qılmır. Təsəvvür eləyin, siz indi də bizim cəmiyyətimizdə var belə insanlar. Məcləsə gəlmir. Namaz qılmır. Utandığından dostlarım mənə nə deyər? Elə bilər ki, nə sı azalacaq ondan. O elə bilər ki, namaz qılanlar cəmiyyətin aşağı təbəqələridir. Amma da bilmirlər ki, cəmiyyətin elə ən üstün təbəqələri Allah yolu tutub gedən insanlardır. Səhv saldığı burdadır. O tam ayrı cür başa düşür. Elə bilər ki, cəmiyyətin ali təbəqələri varlı insanlardır, e, ali səviyyədə maddi e, dünyaya sahib olan Ə, məsələn insanlarda amma tam fərqli olaraq Allah təala burada deyir ki Allah yanında təqva olanlar, mənim yanımda imandır, mənim yanımda mənim dediklərimi əməlində göstərənlərdir. İnnalllaha gəfurur rəhim. Sonda da Allah təala buyurur ki həqiqətən Allah təala çox günahları əfv ediyəndir və Allah bağışlayandır. Yəni siz əgər tövbə ilə süz, bu İslamdan tövbə ilə Allah tərəf qayıtsaz, əf diləsüz, mənəm sizi bağışlayaram, həqiqətən Mən bağışlan və rəhmat sahibi. Allah razı olsun sizdən. Təşəkkürlər Hacıcan. Ə, əziz izləyicilərimiz, ayələrin davamı 15, 16, 17, 18-ci ayələrdə mütaliə edə bilərsiniz. Ümumiyyətlə Hucurat surəsini mütaliə edin, mənasına baxın və məna baxımından da elə ə, tam rahat başa düşülən bir surədir. Burada ədəb qaydaları ə, insanların bir-birinə olan münasibətləri ki, izah olundu və insanları lağ etməmək, lağa qoymamaq, qibət etməmək və hətta bu surədə gəlib ki, qibət edən şəxs sanki öz qardaşının ölmüş qardaşının ətini yemiş kimi hesab olunur. Bəli, elə bu surənin 12-ci ayəsində onu oxuya bilərsiniz. Əyyuhubbu <Sessizlik> ahadukum an ya'kula lahma akhihi maytan fa karihtumuh. Yəni çox ə, təsirli bir surədir. İnşallah bu surəni oxuyub ə, və onun mənasına baxmağa sizi dəvət edirəm. Bəli, keçid edirəm ikinci dəyərlik qərilimizə Hüseyn Mirzəliyev. Ə, gözəl ağızlı qərilərimizdən biridir. Hacıcan icazənizlə Hüseyn əzimizin qərahline keçid edir. Sevə. Keçid edək. Hüseyncan hansı surədən oxuyacaqsınız inşallah? Onda Deyin. İnşallah Həcə müəllim Gafir surəsindən, Gafir hə, surəsindən tilavət edəcəksiniz. Mən icazənizlə qısa bir məlumat verim Gafir surəsi Bərb. haqqında. Bəli, Gafir surəsi, Gafir surəsi Qurani-Kərimin 40-cı surəsidir. Nuzul sırası isə Əziz Peyğəmbərimizə 60-cı surə olaraq nazil olur. Nazil olma məhəlli Məkkə şəhəridir. Ayə sayı 85 kəlmə sayı 1199, hərf sayı 4960-dır. Gafir surəsinin mənası bağışlayan deməkdir. Xafir surəsinin məzmununa gəldikdə isə e, qorxu və ümidi ürəklərdə yaradır. Gafir edəb və şədidul əqab cünahlara bağışlayan və e, əzabı da şiddətli. Həm qorxu, həm ümid. İkincisi kafirlərin ə həm dünyada və həm axirətdə əzabla təhdid edilməsi bu surədə məzmun olaraq deyirəm keçib. Üçüncüsü Həzrət Musa və Firavunun əhvalatı, e, Firona tərəf Həzrət Musa'nın göndərilməsi və Həzrət Musa'nın şücaətindən bəhs olunur. 4-cü qiyamət ə, səhnəsində ə, söz açılır qiyamət səhnəsindən. Yenə orada qiyamətin qorxunc ə səhnələri və ümid səhnələrindən söz açılır. Beşincisi insanın həyatında tövhidin və şirkin təsirləri, insan tək Allahçı olarsa ə, hansı təsirləri var və müşrik olarsa şirk qoşarsa Allah'a hansı təsirləri var ondan söz açılır. Və altıncısı ə Əziz peyğəmbərimizi səbrə və dözümə dəvət edir kəfirlərin qarşısında Əbu Bəsir İmam Sadiq əleyhissalamdan bir hədis nəql edir. Qafir surəsi haqqında buyurur ki, Qafir surəsi Allaha itaat ita edin və Qafir surəsini oxuyun, əzbərləyin onu. Əgər bir bəndə qalxa və Qafir surəsini oxuyarsa, onun ağzından müşkə əndər, yəni mənəvi aləmdən söz açılır burada. Onun ağzından müşə əmbər qoxusu e, qalxar göy aləmlərinə. Gafir surəsini oxuyanın Allah həm dostun, həm qonşuların bağışlayar və onlara rəhm edər. Və hər kəs bu surəyə məhəbbətlə yanaşarsa, Allah onu bağışlayar və qiyamətdə ərş kürsü və mələklər ona dua edər. İnşallah bu gün Hüseyn əzizimiz Gafir surəsindən oxuyacaq və ümid edirəm ki, mələklər bizə dua edəcəklər. buyurun birlikte izleyek. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا رحمن يا رحيم حامي.

God This

ما شاء الله لا I... (غَافِرِ الذَّنبِ وَقَابِلِ التَّوْبِ شَدِيدِ الْعِقَابِ ذِي الطَّوْلِ شديد <applause> قابض الطول لا Bem-vindo. Təşəkkür edirəm Hüseyncan. Allah səssə və quvvət versin. Hüseyn əzizimiz diqqət etdinizsə 3 ayə tilavət etdi və təkrarən tilavətlər etdi. Biz əlbəttə belə razılaşmışdıq ki, cürbəcür qiraətlərdə, yəni 7 qiraətdə oxusun əzizimiz və sonra o qiraətləri elə Hüseyn əzimizin öz dilindən eşidək ki, hansı qiraətləri bizə oxudu və əziz qarələrimiz, Quran həvəskarlarımızla bu muğamlardan istifadə etsinlər. Bəli, Hüseyncan, keçid edək sizin oxunuşuza. Ə, muğamları xahiş edirəm, hansı muğamlarda oxuduz? Bayat muğamından e, İlkin müəllim istifadə elədim. Bayatdan e, ola bilər yerləri səhv deyərəm, amma səhv eləmirəmsə Səbadan, Hicazdan, Rastdan və Çahargahdan bəli, bəli istifadə olunur. Və Nahavənd muğamı qaldı. Nahavənd qaldı. Yəni Nahavənd qaldı, bəli. E, bəli. Burda biz e, demək olar ki çox az oxuyur qərilər. Çahargah muğamını az oxuyurlar. Sən burada geniş oxudun Çahargah muğamını biraz. Maşallah olsun. İsterdim birinci çaharğah moğamından əziz izləyicilərimizə bir oxuyasan, həmin o hissədə çaharğah moğamının bilsinlər ki, hansı moğamdır. Çünki biraz geniş oxudum çaharğah moğamın və biz yenə təkrar eləmək istəyirəm ki, az istifadə edirik demək olar ki, çaharğah moğamında. Oxuya bilərsiniz, əziz izləyicilərimiz, dinləsinlər. غافر الذنب وقابل التوب شديد العقاب ذي الطول

sonra hansı moğamlardan istifadə etdiniz? Onda səbə oxudun. Səma moğamında e, oxuyardız əziz izləcilərimiz e, bilsinlər hansı hissədir. Bismilləh <coughs> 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 (الله الله الله الله) غافر الذنب غافر الذنب وقابل التوب شديد Ay, sağ ol, maşallah. Hüseyncan, Nahavənd muğamından istifadə etmədin. Hə, istifadə etmədim, i̇stifadə amma etmədim. istərdim ki, bir dənə Nahavənd muğamında oxuyaq, əziz izləyicilərimiz Nahavəndə də eşitsinlər. O <coughs> afirən biqa bilid ol bişədi dilə qabizə to لا اله الا هو غافر الذنب وقابل التوب شديد Əli Hüseyncan bu da e, nəhavən moğamı. Sonra hansı moğamlardan istifadə etdin əzizim? Hicazdan istifadə etdik. Rastdan istifadə etdik. Bəli. Qayaq çevrəsində bir də. İntihas moğamı oxuyursan, Hicazı, Hicazı, Hicazı oxu verməlidir. Ra firrən la Hicaz moğamında gözəl moğamlardan biridir, bəli, Cənnət moğamı, Hicaz moğamı. Əziz Peyğəmbərimiz özü də Hicazdandır və Quran-ı Kərim elə əslində əvvəl Hicaz üstündə oxunub və sonradan təbii ki, İslam yayıldıqcan başqa bölgələr, başqa torpaqların da səsləri qarışdı həmin bu səslərə və başqa muğamlarda yarandı. Bəli, çatdıq verilişimizin ə, sonuna. Mən minnətdaram dəyərli qarələrimizə. Xoşgəldilər, səfa gətirdilər və sizin də qəlblərinizi öz səsləri ilə sevindirdilər, nurani etdilər. Mən sizinlə sağollaşıram və sizi uca və əzəmətli Rəbbimə əmanət edirəm. Assalamu alaykum və rahmatullah və bərəkətu